sizin borcunuza gəlməliyəm. Hazırsınız siz. Siz o yerləşmə bəlkə olmalısınız. Yerləşmə yerlə sizə xəbər verəmək. Merkez boz. Ne yapıldı? Maşınları sükan oltu kurumunu hazırlayın. Oldu. Böyük Mirzə Cəlilin çox gözəl bir kəlamı var. O şeylər ki, olmalıdır, elə də olmalıdır. O şeylər ki, olmamalıdır, deməli heç olmamalıdır. Hər şey olmalıydı. Hər şey belə olmalıydı. Görünür, haradasa yaralanmışıq. Gözə görünməyən ağlı nizə haradasa tuşlanır kürəyimizə. Bu belə olmalıydı. Biz bunu yaşamalıydıq. Məhrumiyyətlər yaşamayan adam azadlığın nə demək olduğunu çətin ki, başa düşsün. Gərək Sovet hökumətinin Sovet dövrünü yaşayaydın ki, o hissləri başa düşəydin. Çünki söhbət burada insanın cismani azadlığından getmir. İnsan ola bilər hətta məhbəsdə olsun, amma onun içində bir azadlıq olsun, onun içində bir azad yaşamaq bacarığı olsun. İnsan ola bilər ki, lap ən demokratik ölkədə yaşasın, amma kölə kimi yaşasın. O insanın özündən asılı. Azadlıq insan içində olmalıdır. Deyil, bizim evladımız olmayıb. Həmişə fikir eləmişik ki, niyə evladımız yoxdur, niyə yoxdur. Nəhayət evlad dünyaya gəlib. Ən böyük sevinc, ən böyük xoşbaxtlıq. Təbriz anadan olandan sonra. Xəlil də böyük bir şeir yazdı Təbrizə. Qoy sənə doğulan günəş deyim ki, nurunla açılan al səhərəm mən. 7 il yol gələn a mənim ilkim, gəldiyin yollara gül düzərəm mən. Özün də bilmirsən öz qiymətini, döyüşsən, gərimsən, qalamsan mənim. Bir evin qeyb olmuş saadətini, min evə qaytaran balamsan mənim. Musiqiyə çox böyük həvəsi vardı. Yəni, incisənətə çox böyük maraq göstərirdi. Mədəni Maarif şöbəsində o vaxt belə bir şöbə var idi. İndi rejissorluq şöbəsində həmin şöbə birləşir. Teatr kollektivinin rejissoru, Qiyabi şöbədə dərs demək həvalə olundu. Yəni, bu qrup 3-cü kursdaydı artıq. Mən o qrupa gəldim, tanış oldum tələbələrlə. Və tələbələrin içərisində qara gözlü, dərmi sifat, qara bığlı, çox belə yapışıqlı, maraqlı bir oğlan var idi.
Və belə məlum oldu ki, bu bizim çox məşhur bir şairimiz Xəlil Rza'nın övladıdır. Təbriz Xəlil bəylidir. 91-ci il idi. Atasını həbs eləmişdilər, atası Moskvada idi. O bəzən, görürsən, Moskvaya getmək ərəfəsi onun sesiyasına düşürdü. Çox səmimiyyətlə yaxınlaşırdı mənə, Azad müəllim, mənə kömək eləyin, mən getmək istəyirəm. 3-4 günlüyə ən azı gedib gəlməliyəm. Təbriz bu sexi işə girdi, yəni işıqçı idi. Arzusu da təkcə onun işıqçı olmaq deyildi. Adətən biz bilirik ki, işıq sexindən uşaqlar meyilli olurlar operatorluğa, operatorluğa, rejissora, yaradıcılığa daha çox. Onun da arzuları var idi ki, yəni buradan fəaliyyətə başlasın, sonra yəqin ki, harasa keçəcəkdi. Bir neçə dəfə məni izlədiyini görmüşdüm. İnstitutun ikinci kurs tələbəsi idim. Təbriz qarşımı kəsdi. Mən əsgərliyə gedəcəm, məni gözləyərsən. Özünü təqdim elədi. Mən Xəlil Rza Ulutürk'ün oğluyam, dedi. Mən də ürkək-ürkək sağa-sola baxıb tez yanımdan geçsin deyə hə gözləyərəm, dedim. Həm gözlədim, həm də Təbrizi sevməyə macal tapmamışdım. Məktubları yaza-yaza sevdim onu. ...1986-cı ildə evləndik. Bu ocağa gəlin gəldim. Bu evə gələndən gördüm ki, burada bütöv Azərbaycan yaşayır. Gəzən heykəl. Həm yaşayır, həm vuruşur, susmur, dayanmır. Təbrizin atası Xəlil bəy yanan məşəl idi. Və bu məşəlin oduna qızılmamaq olmazdı. Təbriz də buradan od götürürdü. Xəmiri belə yoğurulmuşdu. Или так наемник пришли? А почему не поехали в сторону Азербайджанской войны? А не потерялись по телевизору вот пока. Вы христиане, значит, по христианам надо? Молодец. Молодцы. Бутылку давай. Бутылку давай. Gəlmişəm, qov fəxr eləsinlər ki, gəlib burada məsələn vuruşuruq. Ayın birində də mənim oğlumun adı günü oldu, mən buradaydım, heç görmədim. Oğluma da arzulayıram ki, qoy yeşəlsin inşallah, atasından da fəxr eləsin. Oğlum da gəlsin, elə mənə qoşulsun, burada vuruşsun. Hey. Ah.
Selma Efre göndər, bayramlarını təbrik edirik. Çünki əgər bizdə birlik olmasa da Selma xeyri yoxdur, Allah bizim başımızı üstədədir. Həmişə kömək eləyib eləcəkdir. Burada gec tez var bir balaca. Allahın səbri böyük. Gəlib dedi ki, ana, könüllü dəstəklə gedəcəm əskər. Bu belə deyəndə dedim, nə danışırsan, hara gedirsən, sənin iki dənə körpün var, hara gedirsən? Dedi, elə mən qızlarıma görə gedirəm. Xəlilə deyəndə ki, ata, mən gedmək istəyirəm. Ata dedi ki, uğur olsun. Qarabağa yollandı. İki qızımla qaldım. Onun yolunu gözləyirdim. Ara sıra gəlirdi. Axırıncı dəfə gələndə dedi ki, bəlkə gəlmədim. Çünki orduda nizamsızlıq çoxdur. Hər şey ola bilər. Hazır olmaq lazımdır. Dedim, bəlkə getməyəsən, qalasan. Dedi, yox, mənim varlığım orada hər şey deməkdir. Kimin oğlu olduğumu bilirlər. Mənə bilirsən nə qədər söykənənlər, inamla vuruşanlar var orada. O sözün üstündən heç bir söz demədim. Çarəm olsaydı, balacalar yanımda olmasaydı, mən də gedərdim. Vətən sevgisi başqa sevgilərə bənzəməz. Çox istərdim ki, indi böyüyən körpələr bu ruhda böyüsünlər. Rəhbərli yaransın bir dənə. Orduya bir dənə komandan olsun ki, işin hamısı planla geçsin. Camata var, qırdırmasınlar. Heç kəsi məcbur eləmək lazım deyil ki, sən vətənini mütləq sevməlisən. Vətəndən ona danışmaq lazımdır. Ki, sənin vətənin nədir, sənin tarixin hardan gəlir, ara gedir. Sonra o vətəni sevəcək, sonra sevməyəcək onun öz işidir. Onun qanından gələn şeydir. Milyonlarla xərclənmiş hərbi sursatın olmasından da savay bir sevgi lazımdır insanlar vətəni alsın. Sevgisiz mümkün deyil. Əgər vətən sevgisi olmasa, həqiqətən mümkün deyil. O sevgi ki, Təbriz və Təbriz kimlərin qəlbində vardı. Mən istəmirəm, bu uşaqlar dünyasının vaxtından tez dəyişsinlər. Bəlkə heç ailə qurmuyub. Bəlkə heç sevgi nədir, sevginin nəfəsi nədir, sevginin ətri nədir, onu duymuyub. Söhbət ailə qurmaqdan gedmir. Söhbət sevgidən gedir. Qadın kişi sevgisindən yox, o hələ anasını sevməyi bacarmır. O hələ atasını sevmək nədirsə onun tam mükəmməl mahiyyətinə varmır. Sevgi uğrunda fəda etdiyində, bütün aşırımları aşmaqdır sevgi. Hər kəs deyə bilməz ki, sevirəm. Cılız adam sevə bilməz. Sən sevmək üçün o qədər güclü olmalısan ki, sevgi ölmür və bu bir dəfə olur. Bugünkü gənclik azaddır mı deyəndə məncə qismən azaddır, amma daha çox qismi azad sadəcə olaraq görünür. Amma hər kəsin daxilində bir belə deyək, sərhəd çərçivə var. Yəni, azadlıq ümumiyyətlə
sərbəstlik və s. Yəni tam olaraq bu da demək deyil. Şeiri var şairin səsi. Azadlığı istəmirəm zərrə zərrə, qram qram. Qolumdakı zəncirləri gərək qram qram. Azadlığı istəmirəm bir həb kimi, dərman kimi. İstəyirəm səma kimi, günəş kimi, cahan kimi. Çəkil, çəkil ey qəsbikar. Mən bu əsrin gürsəsiyəm. Gərək deyilsiz qabılaq. Mən ummanlar təşnəsiyəm. Azadlıq, tam azadlığın özü əlbət ki, ailədə də tam azadlıq ola bilməz. Yəni ki, məhəbbət olan yerdə gərək yaxınlaşmaq üçün, mehriban olmaq üçün bir-birini eşitmək. Birinci növbədə bir-birini eşitmək lazımdır və bu o eşitmək nəticəsində də ailə bütöv olur. Azadlıq o qədər genişdir ki, həm də o qədər qısa, bir mənalıdır. Yetər ki, azad olasın. Yadıma gəlir, bu əliyə gəlin gələndən sonra birlikdə getdiyimiz toylarda da Xəlil Rıza Ulu Türk azadlıq haqqında fikirlər söyləyirdi. Onun çıxışından qorxub qaçanlar olurdu. Qorxurdular ki, gəlib bu dəqiqə onun ətrafında olan adamları da tutacaqlar. Onda başa düşdüm ki, azadlıq nə qədər çətin, amma nə qədər də şirin və gözəldir. Azadlığı Xəlil Rıza'nın, Məmməd Araz'ın, Bəxtiyar Vahabzadənin timsalında gördüm. Şah İsmail Xətai dövründə Azərbaycan olub 2 milyon 800 min kvadrat kilometr. İndi 2 milyon yoxdur. 800 min də yoxdur. İndi Azərbaycanın vurdud. Sovet Azərbaycanının sahəsi 86.7 min kvadrat kilometrdir. Yəni Azərbaycan 30 dəfə kiçildirib. Azərbaycan deyirlər, 2 yerə parçalanıb. Yox, Azərbaycan 200 yerə parçalanıb. Rüşvətlə parçalayıb. Rüşvət akademiyası. İdeyon var. Birinci yerə onu yaşayasan özün. Sonra tətbiq edəndə deməsinlər ki, məsəl üçün, sən niyə özünü eləmirsən? Vətən üçün danışmaq ya da kimsə nəsə eləyibsə danışırsan, o biraz praktik olmur da o. Yəni, əsas nədir? Əsas əməldir, hərəkətdir, mütləq. 88-ci ildən üzü bu yana, 92-ci ilə kimi, belə deyək də, Xəlil bəyin ən aktiv, ən mübariz dövrü başladı. Yəni, bilirsiniz, Azərbaycanda çox şairlər vardı, çox yazıçılar vardı, amma bunların içərisində Xəlil bəy xüsusilə seçilirdi. Heç nəyə fikir vermədən mükəmməlcəsinə addımlayırdı Xəlil bəy. Və bu məqamda ən doğru addımı da məhz Təbriz attı. Azadlıq meydanında barbar bağıran Xəlil bəy insanları döyüşə, insanları silahlanmağa çağıran Xəlil bəyin bəlkə o sözünün 100% təpərli olması üçün 1% çatışmırdı. 1% çatışmırdı ki, kimsə deyə bilərdi ki, sən xalqın, millətin, cəmaatın uşaqlarını döyüşə səslədiyin halda özünün 2 oğlun evdə rahat yatır, nə səngər nədir bilir, nə səngərin soyuğu nədir bilir. Bəlkə də heç kim Xəlil bəyə bunda ittiham eləmirdi və yaxud da ittiham eləməyə haqqı çatmırdı. Amma bəlkə də insanların içində, daxilində, daha-daha düşüncə altı qatında belə bir kəlmə kimdəsə ola bilərdi ki, bu məqamda həmin bayaq qeyd elədiyim bu sevgi daha da rişələndi, daha da böyüdü. Vətən sevgisinə çevrildi. Səhər durdum, yuxudan gördüm, Xəlil maşınkanın ətrafında oturub yazır. Dedim, Xəlil, dünən Nərimənə dedir, Əzizə xanım dedirsin ki, ay Frankcığım, uşaqdan nə xəbər var? Dedim, tezə gəlmişdi, gedib. Gedib ora, Ağdamda, Naxçıvanikda, Xromurt tərəfdə döyüşlər keçir. Bu döyüşlərdə bizim əskərlərimizi demək olar ki, onlar gülləliyib öz tərəflərində qalıb orada. Onları bir dənə
sürüyüb gətirib öz sərhəddimizə. Axırıncı dəfə gələndə başından Təbrizi snayper Təbrizin başından yaralayıb və ürəyinə deyib. Bir tərəfdən, məsələ, xalqımızın yolunda həyatını qurban verdi. Digər tərəfdən, özünün kişilik qürurunu göstərdi, kişi ləyaqətini göstərdi, atasının adını yüksəltdi, ailəyə şərəf gətirdi və bu ən böyük tərbiyədir. Mən qara bağlamağın əleyhinəyəm. Mən ölməmişdən ölməyi, mən özüm sizə yasaq eləmişəm, Babək filmində belə bir kəlmə var. Mən ölməkdən danışmıram, mən həyatı sevirəm, mən sevməyi sevirəm, mən insanları sevirəm, mən sevməsəm, mən yaşaya bilmərəm. Qızıl mərkəz, bax, qızıl mərkəzi saxlamaq şərtdir. Yox, qara bağlamaq yox. Şəhid vermişim. Bizim üçün Allaha ağız aça biləcək bir, artı bir qüvvədir, şəhidlik. Belə bir məqamdır. O məqama yetişdi. Mən onun üçün ağlamıram. Hə, mən bəlkə də haradasa pis oluram ki, üzülürəm ki, indi mən onu görmək istəyərdim. Onun gülüşünü görmək istəyərdim. Onun çox gözəl gülüşü vardı. Çox gözəl idi. Zənənə gözəli deyildi. Kişi gözəlliyi vardı qəribə bir. İnsanlar üçün bəzən darıxırıq deyə kövrəlirik. Amma qismətdir də. Frəngiz, gözün aydın olsun. Sənin oğlun vətən yolunda həlak oldu. Sevinc. Başı dik tut, sənin ərin vətən uğrunda ölüb. Ağlamaq lazım deyir. O qədər möhkəm ürək sahibidir. Xəlil müəllim, sınmadı. Çünki o elə bilirdi ki, o sınsa oğlunun elə ruhu elə fikirləşər ki, bu əbəs yerə gedib. Dedi, yox, Təbriz ölmür mənə üçün. İndi mən hərdən o məhlədən keçəndə, qabaq o küçə Əli Bayramov küçəsi idi. İndi o küçəni qoyublar Təbriz Xəlil bəyli küçəsi. Və indi gənclərin çoxu bilən, bilməyən o memuarı oxuyur, oxudandan sonra bir anlıq da olsa, bir neçə müddət də olsa o bizim o gəncliyin vətənpərvərlik eşqini orada duyurlar. ...1992-ci ildən mən başladım Təbrizə onsuz həyatımdan yazmağa. Məzar daşına məktublar. Uşaqlar yatandan sonra gündəlik hadisələrdən, Şuşanın alınmasını, Çingizin ölüm xəbərini verirdim. O məktubları xəlvətdə yazırdım. Çünki mən həm də güllərlə, ağaçlarla, göyərçinlərlə söhbət edirdim.
Arxayın idim ki, mənim kimi həyat yoldaşını itirən 28 yaşlı gəlinlər çoxdur. Həmin idim ki, onlar da həmin hissi keçirirlər. Necə dünən olanı bugün yaddan çıxarmaq olar tamamən? Mümkün deyil. 94-cü ildə son məktubumu yazdım. Təbrizə atasının ölüm xəbərini verdim. Daha yazmadım. Qalsaydı daha çox xeyri dəyərdi bir mənalı surətdə. Çünki bu adamda qəribə maraqlı fikirlər var idi. Biz onu oturub təhbətə söhbət eləyəndə onu hiss eləyirdim ki, çox maraqlı ideyaları var. Çünki teatrla, kinoyla, rəssamlıqla, mədəniyyətin bu və ya digər sahələrində çalışan insanın əgər içində azadlıq duyğusu varsa, o nəsə eləyə bilər. Müthi insandan, kölə insandan heç vaxt yüksək səviyyəli bir sənət gözləmək lazım deyil, heç mümkün də deyil. Yalnız içində azadlıq hissləri ola bilən adamlar, özünü azad yaşam tərzinə uyğunlaşdıran insanlar bu və ya digər sənətdə böyük uğurlar qazana bilərlər və bu uğurların qazanılacağı Təbrizin şəxsiyyətində özünü müəyyən işarətlərdə göstərməkdə idi. Bugün Təbrizin ocağında iki nəvəsi böyüyür. Turan Təbriz, Tuncay Təbriz. Onları hələlik babalarından söhbət edə bilməsəm də şəkillərini göstərirəm. Xəlil Rza Ulutürk'ün ailəsində doğulub boya başa çatmış bir oğul kimi bu ancaq qəhrəman yetişə bilərdi. Vətən, xalq onun göstərdiyi şücaəti, qəhrəmanlığı unutmadı və bu gəmiyə 93-cü ildə Milli Qəhrəman Təbriz Qəlbəlinin adını verdi. Gəmi şəxsi heyəti dövlətin qarşımıza qoyduğu vəzifələri bugünkü günə qədər şərəflə yerinə yetirib. Fikrimi çatdırmaq istəyirəm ki, Təbriz Xəlilbəyli adını daşıyan gəmi həqiqətən o ada layiq öz işini, öz vəzifə borcunu yetirməklə bir həmin kiçik də olsa elə bilin onun işini davam etdirir. İndiki gəncliyə mənim yeganə sözüm o olar ki, böyük sözündən çıxmasınlar, ağılla hərəkət eləsinlər, sabahki günü görsünlər. Nə üçün yaşayırıq, niyə görə yaşayırıq, hara gedirik, onların mənasını bilsinlər. Onlar elə 5 günlük saadət üçün hər bir yola əl atırlarsa, o yaşamaq deyil, o sürünməkdir. Mən hesab edirəm ki, insan gəri həyat boyu mübarizə olsun. Mübarizliklə də hər şeyə nail olmaq olar. Tələbə baxır ki, auditoriyada ona vətəni sevək deyən müəllim çöldə başqa addım atır. Hətta vətənin müstəqilliyinə xələl gətirən addımlar atır. Kiçik mənada qoyulsun, nə olsun ki? Hər halda bu addımı o atır. Onda
tələbə o müəllimin vətənpərvərlik tərbiyəsinə qətiyyən qulaq asmır. Çünki indiki tələbələr biraz gözü açıq tələbələrdirlər, fəhmli tələbələrdirlər. Mənim indiki gənclərə ümidim daha çoxdur. Mən o söz-söhbətlərdən tamam kənar adamam ki, gəncliyimiz belə, gəncliyimiz elə, elə deyil. Kifayət qədər ağıllı, kifayət qədər dərrakəli, kifayət qədər düşüncəli gənclərimiz var. Yetər ki, onlara qarşı riyakarlıq eləməyəsən, yalan danışmayasın.